Qurbanlıq heyvanların satışı və kəsim yerləri açıqlanıb. Qurban bayramı günlərində Respublika üzrə 134 ünvanda fəaliyyət göstərəcək qurbanlıq heyvanların satışı və kəsimi yerlərindən 61-də həm kəsim, həm satış, 54-də qurbanlıq heyvanların satışı, 19-də isə yalnız heyvanların kəsim xidmətləri vətəndaşlara təklif olunacaq. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən bildirilib ki, həmin satış məntəqələrində baytarlıq nəzarətindən keçmiş və sanitar-gigiyenik tələblər gözlənməklə kəsilmiş qurbanlıq heyvanlar sifarişçilərə təqdim olunacaq. Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi ilə razılaşdırılmaqla səyyar heyvan kəsimi çadırları quraşdırılacaq və qurbanlıq heyvanların baytarlıq nəzarəti altında kəsimi və satışı həyata keçiriləcək. Ölkə ərazisində fəaliyyət göstərən kifayət qədər soyuducu infrastruktura malik olan ticarət şəbəkələri tərəfindən əvvəldən qəbul olunmuş sifarişlərə uyğun olaraq bayram günlərində qurbanlıq heyvanların kəsilməsi və ətinin vətəndaşlara çatdırılması nəzərdə tutulur. Səyyar heyvan kəsim çadırları və bu çadırlarda baytarlıq nəzarəti xidmətləri bütün regionlara əhatə edəcək. Qeyd edək ki, vətəndaşlar bayram günlərində saat 8-dən 20:00-adək qurbanlıq heyvanları satmaq, almaq və ya kəstirmək üçün sadalanan xidmətlərdən yararlana bilərlər. Ölkə üzrə qurbanlıq heyvanların satışı və kəsimi yerləri barədə məlumatları Qida Təhlükəsizliyi Agentliyinin rəsmi saytına daxil olaraq əldə etmək mümkündür. Kənan Qafar, Şünasib Qulamov, Xəzər Xəbər.